bağlı 4000 manat pul götürmüşəm. Tam da bağlamışam. Kəsib adamam, kəsib ailəm. Çox xahiş edirəm. Mehriban xanımdan, İlham Əliyevdən bizə kömək eləsin. Hamısı imkansız adam, imkansız adamlar. Qardaşımızın, siz həmişə efirlərdə dediyiniz, əlillər bizim qardaşımızdır. Veteranlar, şəhid ailələri bizim ana bacımızdır. Bugün, cənab prezident, sizin qardaşınızın, ana bacılarınızın hüquqları taftalanır. Heç kimə deyə bilmirik, kimə deyirik, deyirlər, gedəlim, hara... İmişli rayonu sakinləri rayon ərazisində fəaliyyət göstərən lombardların birindən öz ziynət əşyalarını girov qoyaraq ehtiyaclarını qarşılamaq üçün pul götürüblər. Özlərinin göstərdiyi və məhkəmələrin də təmin etdiyi rəsmi sənədlərə görə sakinlər lombarda olan borclarını bağlasalar da öz ziynət əşyalarını geri ala bilmirlər. Artıq neçə müddətdir ki, buna görə aldadılan vətəndaşlar ölkə rəhbərliyinə müraciət edirlər. Demişken, buranın içerisinde tek biz dörük, Qarabağ qaziləri, şehit aileleri, başsız kadınlar, bu kadar, yani 1500 nəfər abonent olub burada, bunun 910 nəfəri bağlayıb, 900 nəfər adam da, çoxu da indi bağlamaq üçün çalışırlar ki, bura açıq olsa bağlayarlar, hal-hazırda 3 aydan yuxarıdır, buranı da bağlayıb, qaçıb Bakı şəhərinə, yani bununla bağlı hara müraciət olunsa da, bizim adiyyatı orqanlara bundan bağlı bizə müsbət bir cavab verilməyib. Ona görə də səsimizi məxsusən cənab prezidentə çatdırırıq ki, bu işdə bizə yardımcı olsunlar inşallah. Mən Musayev Asim. Mən Musayev Asim, Müslədən Qaradonlu kənd sakinim. Əliyev Yağub Allah verdi oğlu Lambartdan pul götürmüşəm 750 manat. 750 manat götürməyimə baxmayaraq 18 qram qızıl vermişəm bu şəxsdən. Və ona baxmayaraq dəfələrlə qurumlara müraciət eləsəm, dəfələr heç bir kəs mən səsimə səs vermir. Bax, burada İmişli rayon məhkəməsinə vermişəm. Məhkəmə xüsusilə mənə çıxarış çıxardır. İdilsə gedirəm ədliyə, ədliyyətdən də deyirlər ki, İmişli rayonun polis şöbəsində heç kimsə əlişmə baxmır. Bakı şəhər baş prokurorluğuna müraciət eləmişəm. Hamısının rəsmi kağızı var. Bəs biz neyə veriyoruz ki? Xahiş edirəm tür orqanlardan bizim səsimizə səs versinlər. Mən özüm kasıb aliyəm, 10 bu qapısında işləyirəm. Mən neyə veriyəm ki, heç bir yerdə də gəlirim yoxdur. Ancaq beləncənə bak, gördüyünüz şəxslərin hamısı bizim kimi imkansız ailələr. Hamısı qalıb və heç bir şəxsə deyə bilmirik. Gedirik baş, İmişli rayon polis şöbəsində deyirlər ki, niyə götürürdü? Şəxsən rəisimiz mən özümə deyir ki, sən niyə görə deyə götürürdü? Bu demək lazımdır ki, yəni qardaş, mənim imkanım olmayıb burdan götürmüşəm. Mənim imkanım olsaydı, mən gedib lambartdan pul götürməzdim. 28 qram qızılım qalıb ortalıqda qalmışam. Bağır gedirdim, ora bura verirdim, o mən nəsə eləyə bilərdim. Heç bir yerdə gəlirim yoxdur mən. Xahiş edirəm cənab prezidentdən bizim səsimizə səs versin. Qardaş, əməliyyatımızla bağlı 4000 manat pul götürmüşəm, tam da bağlamışam. Kəsib adamam, kəsib ailəm, çox xahiş edirəm. Mehriban xanımdan, İlham Əliyevdən bizə kömək eləsin. Hamısı imkansız adam, imkansız adamlar. Əməliyyata götürmüşdüm pul. Ödəniş eləmişsiniz, hə? Bəli, tam bağlamışam, tam bağlamışam, bax daha. Tam bağlamışam. Adiyyatı orqanlara da vermişik, hamısını çəkib əlimizdədir, baxmırlar. 300 manat. Bax, mən şəxsən deyirəm, prokurorluq baxmır, polis baxmır, icra hakimiyyəti baxmır. Məhkəmə baxmırdı. Yaqub deyir ki, hamısına pul vermişəm, susturmuşam. 350 manat. Xahiş edirəm, kömək eləyin. Mənim. Nə də heç kimdən qormur, gəlsinlər əlinizə çəkdirmə. 8 qram qızılımı gətirmədi, dedi ki, yiyin gətirəsəm, sabah gətirəsəm, qızılımı gətirəm. Heç kimdən də qormur. Mən əməliyyata gedəcəkdim, gedə bilməmişəm, qalmışam. Məllimə gəlməyəm. Niyə qormur? Heç kimdə qormur. Gəl bura məllimə verin. Мы обращаемся к президенту с помощью, в том, чтобы здесь людям в Имишлах помогли взять деньги с этого ломбарда. И этот руководитель этого ломбарда забрал деньги, забрал все золото, то, что давал здесь в этом магазине. И теперь людей обманывают. Почему не смотрит правительство на эти дела? Почему их не поймают и не покажут людям, что это нужно давать? Эти все колхозники работают. Кто курей держит? Кто сажает хлопок? Кто сажает пшеницу, чтобы продавать и зарабатывать. Эти все деньги забираются. Просим вас, президент, помогите людям забрать деньги свои, свое золото.
Xahiş edirik prezidentimizden bizim işimizə bax. Çox xahiş edirik. Mehriban xanımdan, xanım eləsindən, heç kimdən heç nə istəmirik. Öz halal zəhmətimizdən malımızı istəyirik. Mən bir il bundan qabağa gəldim, orada uşağımı gəldim, əlirdi gözümdə. 2092-ci ildə gözünü itirib Qarabağda gəlib. Ona pul lazım idi, mən gəldim buradan 200 manat. Mənim yoldaşım Qarabağda. O 200 manatın üstündə hər ayda 10 manat pul ödəyirdim, hər ay. Sonra bir gün oldu, uşağıma pul lazım oldu. Gəldim, dedim ki, Yaqubun özünə. Mənə pul lazımdır, mənim uşağıma. Dedi, get 5-ci günü gələrsən, pulu verərəm, qızılı verərəm. Ya satarım, qızılı verərəm, nə 300 manat borcum var, götürərəm. 5-ci günü gəldim, tapmadım. Sonra çıxdım, getdim onun ailəsinin yanına. Ailəsinə də yalvardım, yaxardım. Ailəsi də dedi ki, get gələcək, get gələcək, gəlmədi. Sonra bir gün yenə getdim, orada evdə olmadı. Qonşu dedi ki, çıxdılar, gəldi yoldaşı uşağın arvadını götürdü, getdi. Bizdə prezidentimiz var, bizim Allahımız var, yerdə də prezidentimiz var. Xahiş edirəm, belə cəmaat yazıqdır, millət yazıqdır. Bizim nəyimiz var, biz pıllı döyürük, biz də fəhlə adamıq. Xahiş edirəm prezidentlərin, bizim o həm canımızdır, həm qardaşımızdır, həm prezidentimizdir. Xahiş edirəm ondan, bir ailə, bir bacı kimi, bir xahiş edirəm bizim qızılımızı, hamının adından, ona can sağlığı istəyirəm Allahdan. Ancaq bizə köməkli gələsin, biz onu göydə Allah yerdə onu görmüşük. Bizə köməkli gələsin, bizim qızıllarımız qaytarılsın. Allah prezidentimizin canına dəyməsin. Amin.